İnsan resursları zirvəsi 2023 tədbirində maraqlı hadisə baş verib. Gənclər və İdman Naziri Fərid Qayibov tədbir iştirakçılarından Vəfadar Babayev tərəfindən nərd duelinə dəvət olunmuş. Nazir isə bu təklifə müsbət cavab verərək görüşün tezliklə başda çıxacağını bildirmişdi. Gün ərzində artıq həmin duel gerçəkləşib. Oyunun təali ilə bağlı isə Vəfadar Babayev bunu qeyd edib. Vəfadar Babayev. Mən hazıram. Mən dördən də da... Cənab Nazir Fərid Qayibov səhər söz verdi. Axşamı sözünü tutdu. Öncə səmiyyəti və təklifimi qəbul etdiyi üçün təşəkkür edirəm. Nətbəhənə oldu bir növ 2 saat maraqlı müzakirə, söhbətimiz oldu. Hesaba gəldik desə iç oyunda məhs etsəm də, sonda təəssüf ki, Fərid bəy qalib gəldi.